Salam değerli izleyiciler. 9 sinifler için bazı suallara bakalım. Evvelce nisbet tanasib mövzusuna bakırız. Demek birinci sual 6 fərdlə müəyyən işi 8 günə yerinə yetirir. Bu işin yarısını 8 fərdlə neçə günə yerinə yetirir? Biz əvvəlcə 8 fərdlənin bu işi neçə günə yerinə yetirdiyini tapaq. Bu asılıq məlum ki, tərsim tənazib asılıqdır. Çünki fərdlərin sayı artanda iş tez görürlər. Və burada düzünə vurur bunları. Yəni 8x 6 vur 8. 8x olur 48, x olur 6. Demək ki 8 fərlə bu işi 6 günə yerinə yetirir. Amma işin yarısı deyilir. Onda əgər 8 fərlə işi 6 günə yerinə yetirirsə yarısını 3 günə yerinə yetirəcək. Növbəti ikinci sual. Tanasibə görə 7 aminosibə bərabərdir 3'a. Buradan 7a minus 3b, daha doğrusu 3a bərabərdir b. Yaza bilərik. Yəni B-ni sağ tərəfə keçirtdik. 3A-nı sol tərəfə. 4A bərabərdir B. Gətirib bu nisbətdə B-nin yerinə 4 yazaq. Burada A-lar gedir. Cavab olur 4-də 1. Yəni A variantı. Növbəti 3-cü sual. Tənasibdən x-i tapın. Demək 3 - 2 bölünsün 2 tam. Bu saf dövrdür. Bunu yaza bilərik 9 - 8 kimi. 3 bölü x. Tənasibdə bilirik ki, kənarlar hasılı orta hədlər hasilinə bərabər olur. Yəni 3 - 2 vurulsun x bərabərdir 9-da. Bu 2 tam 9-da 8-i düzgün olmayan kəsə çevirək. 9-da 18, o da 8, 26 vurulsun 3. 3-də 2x bərabərdir. Bula x-i sağa gedir 3-ə bir dəfə. 3 dəfə bərabərdir 3-də 26. X-i tapmaq üçün 3-də 26-nı bölmək lazımdır. 3-də 2. Bunun üçün də biz 3-də 26-nı vuracaq tərsinə. Yəni ki, 2-də 3-ə. Bula x-i sağa gedir 2-yə 1 dəfə, 2-yə 13 dəfə. Demək, düzgün cavab olur 13. A variant. Dördüncü sual. Yüz yirmi ədədi 3, 4, 8 ədədləri ilə mütənasib hissələrə bölünmüşdür. Alınan ədədlərdən əksini tapın. Mütənasib hissə bölünmüşdür deyilir. Biz burada belə yazaq. Birinə 3K desi, digəri 4K, digəri 8K olar. Bunların cəmi 120-yə bərabərdir. Bunda belə çıxır ki, 15K bərabərdir 120, K bərabərdir 120 bölünsün 15. Yəni K oldu burada, demək 125-ə böldü 8, K 8-dir. İndi ən kisini tapmaq üçün ən kisi ədəd bunlardan 3K-dır. Bəli, yəni həmin ədədlər 3K, 4K və 8K olan şəklində olan ədədlərdir. Ən kiçiyi də ki, məlum ki, 3K-dır. Demək, biz 3K-nı, yəni ən kiçiyini tapmaq istəyirik. 3-ü 8-ə vurarıq, cavab olar 24. Beşinci sual. Bu nisbətə görə x ədəsi 10 K, Y olur 7K, Z olur 3K. Bunları gətirib yerinə yazaq. 2 vur X, 2 vur
10k plus y plus yani 7k minus z yani minus 3k bölünsün x yani çi 10k minus y yani çi 7k plus z yani çi 3k beraber sualım. Çin 10k'ya vurdu. Bu oldu 20k 20k plus 7k minus 3k. Bunun fayda demiyorlar. Daha yazmaya ihtiyacı yoktu herhalde. Demek burada aşağıda neydi? Demek burada 10k idi. Minus 7k idi. Belbelaydı. Demek yukarıda kalır 20k. Üstte 7k. 27k. Çık 3k. Yani 24k. Burada da kalır 10k minus 7k ile 3k. 3k da 3k. 6k. Kalar gelir. 24 bölü 6 bu da olur 4 A variant. Növbəti 6-cı sual. Zavod 2 ay ərzində 400 məmulat buraxır. Bu zavod 1 ildə neçə məmulat buraxır? 1 il 1 il 12 ay olduğundan. Demək tənasib qurarıq. Yazarıq ki 2 ayda 400 12 ayda x. Bu düz mütənasib asılıqdır. Onda 2x bərabərdir. 12 vur 400. 2x olur 4800. Bunu 2'ye bölsük. Cavab olur 2400. Cəvəliyyət. 7. Hesablayın. Yenə də tənasib. Kənərlər asılı. Ortaylar asılı. Yəni 4də 1 x bərabərdir. 12də 1 vurulsun. 5də 1. Buradan 4də 1 x-i bərabərdir. Yaza bilərik ki 60də 1. Bəli, x-i tapmaq üçün 60də 1-i 4də 1-ə bölmək lazımdır. 4də 1-ə də bölmək üçün tərsinə, yəni 1-də 4-ə vururuq. 4-ə 1 dəfə 4-də 15-dir. Demək düzgün cavab olur 15-də 1. 8. Tənasib x-i tapın. Kənərlər asılı, ortaylar asılı. Yəni 9-da 8 9-da 8 vurulsun x bərabərdir 3-də 2 vurulsun 7-də 4. Burada x sarı yoxdur. Bunda 3, 7-nin 21, 2, 4-ün 8. X-i tanımaq üçün 21-də 8-i bölürük 9-da 8-ə. Bunun üçün də 21-də 8-i vurmaq lazımdır. 8-də 9-a. Buradan 8-də x sarı gedir. 21-lə 9-da 3-ə gedir. 3 dəfə, 3-ə gedir. 7 dəfə. Demək düzgün cavab olur 7-də 3. Yəni A variant. Növbəti sual, 9-cu sual. Əvvəlcə birinci kəsirdən A və B arasında asılı quray. Demək yaza bilərik ki A plus 2B bərabərdir. Tənasib örə 6B. A bərabərdir 4B. Gətirib A'nın 4B olmasını bu kəsirdə nəzərə alay. Yəni burada A'nın yerinə, buradakı A'nın yerinə 4B yazıram. Bəli. Demək B plus 2 vur 4B. 8B bölünsün B. Bu da olur 9B bölünsün B. Belə əksar gedir, cavab olur 9. 10 sual. Bu nisbətləri ayrı yazıram. Buradan A bərabərdir 4B deyə bilərik. Buradan C bərabərdir 4D deyə bilərik.
Bunları getirip yerində yazsaq, A'nın yerine burada 4B yazırıq. 4B'ni 5'e vuranda olur 20B. Plus C'nin yerine burada 4D yazaq. Bəli. 4D'nin de C'ye vursun olur 8D. Bölünsün 5B plus 2D. Sürət də 4'ü vuruq kimi məsəl aydan çıxarsı yerdə qalır 5B plus 2D. Bölünsün mərcdə də burada, demək mərcdə də var burada 5B plus 2D. 5B plus 2D'lər ixtisar gedir, cavab alır 4. C variantı. 11 sual. Buradan B'ye 2K, A'ya 3K deyə bilərik. Nisbət olduğuna görə bunu belə yazdım. Bunları gətirib bu tənliyi də nəzərə alsaq. 3K plus 2K bərabərdir 10. Yəni ki 5K bərabərdir 10. K olur 2. B soruşulur. B də 2K'dır. 2 vur 2, cavab da olur 4. 12 x bölünsün 2 də 5 4 böl 3 də 1. Tansipə görə kənarlar arasılı, orta əllər arasılıdır. Yəni ki 3 də 1 x bərabərdir 4 vurulsun 2 də 5-ə. Demək 3-də 1 x bərabərdir. Bunlar ixtisar gedir 2 1 dəfə 2 2 dəfə 2 5-in 10. X-i tapmaq üçün 10-u 3-də 1-ə bölürük. Yəni 3-də 1-ə bölmək üçün də əlbəttə ki tərsinə, yəni 3-ə vururuq, cavab olur 30. 13. Sırtımın 8 kilogram şəkər tozu üçün şəkər tozu üçün 32 qəpik pul verildi. Sonda 6 kilogram toz üçün nə qədər pul verilir? Sual X. Bu da düz mütənasiblikdir. Çünki kütlə azalanda ödəniş də azalır. Demək burada çarpaz vurusu yazacaq 0.8 vur x bərabərdir. 0.6 vurulsun 32. X-i tapmaq üçün 0.6 vur 32-ni bölürük 0.8-i. Vergüllər getdi. Qaldı 6 vurulsun 32 bölünsün 8. 8-i 1 dəfə, 8-i 4 dəfə. 6 4-ün 24. Demək düzgün cavab olur 24 qəpik. 14. Burada da nisbətləri nəzərə alsaq. A'ya desək 3K. Bu nisbəti belə yazıram. B'yə deyirik 2K. C'də olur 5K. Gətirib bunları verilən ifadədə yerinə yazaq. A'nın yerinə demək yazacaq. A'nın yerinə yazacaq 3K olacaq. 3K plus B yəni 2K bölünsün B, yəni 2K. Sonra vurulsun. B'nin yerinə yazırıq 2K plus C'nin yerinə yazırıq 5K. Bölünsün C, yəni 5K. Bərabərdir. 2K o da 3K. 3K o da 2K gəlir 5K. Bölünsün 2K. Vurulsun. 2K o da 5K olur. 7K. Bölünsün 5K. Buradan kalar getdi. Buradan da kalar getdi. Bu 5'ler de getdi. Qaldı. 2-də 7 və yaxud 3.5. 15-ci sual uyğunluğu müəyyən edin. Birinci də x-ə əgər desək 2K, y-də olur 3K. Cavabları yoxlasaq.
Birinci yatıb yerine koysa 2k üstü 3k 5k bölünsün 3k minus 2k k 5k bölü k olur 5. Demek ki A bendi 1'e ait değil. B'ye bakırıq 3k üstü 2k olur 5k bölünsün x, yani 2k böyle bu düz gelir. Herkesin x'in yerine 2k'nı, y'nin yerine 3k'nı yazsın. X'in yerine 2k'nı burada yazsın. Böyle yazayım 5k böl 2k. Kalır da gelir kalır 2'de 5. Ve düz yöntü. Demek B variantı 1'e ait demiş. Sonra y'nin x'e nispeti 3k böl 2k. 3 böl 2 edilir. 3 elemir. D de hiç 1'e ait değil. Y de 1'e ait değil. İkinciye bakırıq. İkincide x'e dersey 3k. Y olur 4k. Bunun nəzərə alsa birinci A variantı buna uyğun gəlir deyəsən. Bəli, çünki 3k üstü 4k olur 7k. Y-dən x-ə çıxanda 4k-dan 3k-a çıxanda qalır k. Qalar getdi cavab olur 7. Demək ki A variantı 2-yə aiddir. Və bunların D variantını yoxlayacağımı 7k edir, xeyir aid deyil. 7 ait değil. 3'e bakırız. Burada x'e desek k. Y'de olur 3k. C bendi buna aittir. Çünkü 3k'nı x'e bölsün. Yani k'a bölsün. Elbette k'a gelir. Cevap kalır 3. Demek ki C buna aittir. D'ye baksın. D de desin aittir 3'e. Böyle. Çünkü x'in yerine k yazay, y'nin yerine 3k yazsı, yine de burada 3k yazsı, bunlar eləyəcək 3k'da 4k ve k'larda getdi, cavab oldu 3'de 4. Demek ki D'de 3'e aidmiş, bu da getdi, fərqi 0 yoxdur. Bu bölmə bu kadar, növbəti bölməyə baxırıq, həqiq edirlər. Birinci sual, 6 kökdür 3 ədədinin tam hissəsini tapın. Əvvalan bunun için 6'ını köyə salay. 6'ını köyə salay. Yazay ki bunu kökün altında. 36 vur 3. Bu eləyir 108. 108 de təqribən 10 tam. 10 da neçədir? 10 tam. Bəli. 10 da 2 olsun. Bunun da tam hissəsi 10'dur. Yani cevap olur Y variantı. İkinci, ədədin iki hissəsini tapın. Mənfi 3.10'da 2'nin kəsir hissəsi müsbət 0.8'dir. Niyə? Çünki bu ədədin tam hissəsi 4'dür. Kəsir hissəsini tapanda ədəddən onun tamını çıxırıq. Yəni ki, mənfi 4'ü çıxırıq. Bu da yer mənfi 3.2 plus 4. O da olur 0.8. Üçüncü sual. 3 ədədin ədədi ortası 60'dır. Bu ədədən birincisi 25'dir, ikincisi 85'dir, üçüncüsünü tapın. Digər ədədlər, məsələn A, B, C şəklində baxaq. 3 dənə ədədin ədədi ortası deyəndə bunları toplayıb 3'e bölürük. Eğer ədədi ortası 60'dırsa, onda bu ədədlərin cəmi 180'dir. İndi burada birinci ədəd verilib 25'dir. Demek ki A olsun 25. İkinci ədəd verilib 85'dir. Üçüncü ədəd yəni C-ni tapın. Bunun cəmi eləyir 110. Demek 110 plus C bərabərdir 180. C bərabərdir 180 minus 110. Yəni C olur 70. Birinci cavab A variant. 4. En 21 olarsa aslı tap. 2'de 1 plus 1. Yani burada 1'in yerine bir de bulat olmak için 2'de 1 üstüne 1 eləyir, 1 tam 2'de 1. Yəni bu olur 2'de 3.
Vurulsun. 3'te 1 üstte 1 olur. 1 tam 3'te 1. Yani 3'te 4. Vurulsun. 4'te 1 üstte 1 olur. 1 tam 4'te 1. Yani 4'te 5. Vesaire. Eğer en 21'dirse 1 üstte 21'de 1 olur. 1 tam 21'de 1. Yani 21'de 22. İksara fikir verisi. Görer ki bunlar iksar cedir. Bu şekilde 3'te 4'te 5'te gideceği. Bu da bunların evvelkine gelir. Zavgalar. 22 bölünsün 2. Yani 11. 5. Diyor ki böyle de okudu. Bu da 3 olsun. Aşağıdaki ədədlərdən hansı ədəd ədəd oxunda 3 ədədindən 9 vahiddən böyük məsafədə yerləşir? 3-dən 9 vahid məsafədə olan ədədlər. Biri 3-3-də 9, yəni 12. Bu sağda olandır. Biri də 3-9. Bu da eləyir. Mənfi. Biri də eləyir 3-9. Mənfi 6. Olsun oldu. 3-9 mənfi 6. Burada da mənfi 6 varmış. Bizə deyir ki, bu məsafədən böyük məsafədə. Yəni ki, bu məsafədən böyük məsafədə yerləşsin həmin ədədlər. Yəni ki, bu məsafədən böyük məsafədə. Onda həmin ədəd ya bu tərəfdə olmalıdır, yəni uzaqda olmalıdır. Ya da ki, mənfi 6-dan bu tərəfdə. Demək ki, axtardığımız ədəd ya mənfi 6-dan kiçikdir və ya 12-dən böyükdür. Çünki uzaqda olması üçün. Yəni, bu deyilən məsələnin uzaqda olması üçün. Onda belə çıxır ki, cavablara baxsa görər ki, bu şərt ödəyən ədəd Y variantıdır. Y variantı mənfi 6-dan kiçikdir. Yəni, buradadır. Həqiqətən də 3-dən mənfi 6-ya qədər olan məsafə 3-dən mənfi 8-ə qədər olan məsafədən kiçikdir. Yəni, daha uzaqda yerləşən mənfi 8 oldu. Sonra 6-cı sual. Modul böyük vərər sıfırda bilirik. Onda bunların demək bunların cəminin mənfi olması mümkün deyil, amma sıfır olması mümkündür. O da o vaxt olar ki, bunların hər biri sıfır olsun. Demək ki, 5-də bərabər sıfır olmalıdır. Həmçinin 3y-9 da modulca bərabər sıfır olmalıdır. Buradan x plus 5 bərabər sıfır olur. X-də mənfi 5 olur. Buradan 3y-9 bərabər 0 olur. 3y bərabərdir 9. Y də bərabərdir 3. Mənfi 5 və 3. Hasil soruşulur. Mənfi 15. Bəli. Növbəti ədədlərdən hansı irrasionaldır? Bilirik ki, kökdən çıxma ədədlər irrasionaldır. Sonra bilirik ki, pi təqribən 3.114-dür. Sonra y təqribən 2.71-dir. Sonra dövrə olmayan sonsuz onluq kəsirlər. Məsələn, surtam 1-2-3-4. Yəni, dövr yoxdur, təkələnmə yoxdur, 5-6 və s. belə gedir. Bunlar irrasional ədədlərdir. Və kök çıxma ədədlər. Məsələn, kökdə 2 irrasionaldır, kökdə 3 irrasionaldır. Amma kökdə 4, kök çıxdığına görə rasionaldır və s. Bunlar irrasional ədədlərə aid nümunədir. İndi baxay, irrasionaldır deyir, burada köklərə görə deyəcək ki, kökün altında qalan irrasionaldır. Bu görmək çətin deyir ki, bu D variantıdır. Çünki kökdə 5-in kubu nə deməkdir? Kökdə 5 vur, kökdə 5 vur, kökdə 5. Bu deyilir, kökün altında 125. Bundan da kök çıxmır. Qanların yoxlası görür ki, hamısı rasionaldır. 8. Mənfi 8 üstə mənfi 3. İkisi də mənfi olanda bunlar toplanılır modulları. Qarşısına mənfi yazılır. Mənfi 8 üstə mənfi 3 olur. Mənfi 11. Mənfi 3-ün kubu mənfi 27-dir. Mənfi 2-nin kvadratı müsbət 4-dür. Mənfi 1-in kvadratı da müsbət 1-dir.
Cüt kuvvet müsbət olur, yəni mənfi də olsa. Mənfi 27 üstə 4 eləyir, mənfi 23. Mənfi 23 üstə 1 eləyir, mənfi 22. Bölünsü mənfi 11. Böləndə bunlar mənfilər gedir, 22-nin 11-ə böləndə cavab qalır 2. Düzgün cavab. Aliyyət. Növbət sualda. Ədə orta bilir ki, vermiş ədələrin cəminin sayına nisbətidir. X və 4,5-dən danışır, 2 ədədən danışır. Bu ədə ortası bunların cəminin 2-yə nisbətidir. Demək ki, bir ədə ortası 5,25-dir. X-i tap. Buradan yazarıq ki, x plus 4,5 bərabərdir. 5,25 vurulsun 2. 5,25 vurulsun 2. Eləcək 10,5. X-i tanımaq üçün 10,5-dən 4,5-i çıxarırıq. Bu da olar 6. Birinci cavab C variantı. 10 sual. A mənfidir. Biz buradan C-nin müsbət olduğu verilir. B-nin də şahsin buradan tapay. Əgər A mənfidirsə, mənfini nəyə vuranda müsbət olur? Mənfiyə vuranda. B-də demək mənfidir. Bunlara görə cavab axtıracaq. A variantına baxırıq. A vur B, böl C. Mənfi vur mənfi, müsbət olur. Müsbəti müsbətə böləndə müsbət eləyər, mənfi eləməz, deyilmi? Bu deyil. B bəndinə baxırıq. C müsbətdir. B də mənfidir. Müsbətdən mənfi çıxanda müsbət eləyər. Bu da düz deyil. Məsələn, qiymət qoysu. Deyək ki, C-ni bir müsbət edək, 2 götürək. B-ni də məsələn, mənfi 2 götürək. Bunlara çıxanda 2 dənə mənfi müsbət olur. Yəni, cavab müsbət olmalıydı. C-yə baxırıq. A da mənfi, B də mənfi. 2 dənə mənfinin cəmi mənfi olar. Düzün cavab ilə budur. Növbəti. Qarşıqda əks ədədlər cüsünü göstərin. Cəmi sıfır olan ədədlərə əks ədədlər deyilir. Və A-nın əksi mənfi A-dır. 5-in əksi mənfi 5-dir və s. Demək, cəmi sıfır olan ədədlər qarşılıq istəyir. Birincidə bunlar tərs ədədlərdir. Çünki hasılı birdir. Burada bunlar yenə hasılı birdir, tərs ədədlərdir. Bunlar da hasılı birdir, tərs ədədlərdir. Bu ədədlər hasılı bir deyil. Cəmi də sıfır deyil. Nə tərsdir, nə əksdir. Birinci cavab olur Y variantı. Çünki kökdə 3 minus kökdə 2 ədədi ilə bununla Bursa ədədə, yəni körə 2 minus kök üzərinin toplası. Görərək ki, bunlar gedir, bunlar da gedir, qalır 0. Demək səhərlərdir. 12-ci. Modulda müsbət çıxır. 7,6 vurulsun. 5,2 bölünsün. 26 vurulsun. 3,8. Burada vergiləri silsik. Demək, 76 ilə 38 x-lar da gedir. 38-də 1 dəfə, 38-də 2 dəfə. Demək, burada qaldı 2. 2 x-a eləyir görə. 2 ilə də bu 26 gedir. 2-yə 1 dəfə, 2-yə 13 dəfə. Demək, burada qaldı 5,10-2 bölünsün 13. Demək, biz nəyi tanımalıyıq? 5,10-2 bölünsün 13-ə tanımaq istəyirik. Bu vergi silsi bura bir sıra ata bilərik. Demək qaldı 52 bölünsün 130. Bunlar ikisi də 13-ə bölünür hər halda. 13-ə x-lar gedir bu 10 dəfə. Bu 13-ə gedir 4 dəfə. 10-da 4 və yaxud 0,10-da 4. 13. Modulda bilirik ki, böyüklər 0 olur, kökdə, qara kökdə. Demək, 0 olması üçün gərək ki, hər biri 0 olsun. Həm bu 0 olsun, həm də bu ifadə.
Bu 3x minus y'nin kvadratı. Kökün altında olan ifade. Böyle buna da modul 0 olsa da 3x minus y'nin demeyi modul da 0 olmalıdır. Modul 0 adet 0'dır. Yani bu beraber 0 yazarız ve bir de 3x minus y beraber de 0. Tanesi mellileri. İkinciden demek birincide x minus y plus 1 beraber 0'dı. İkincidən isə alınır ki, y bərabərdir 3x. Yəni, buradan 3x'i saxladım, y'i sağ tarafa keçirdim. Gətirib y'in yerinə burada 3x'i yazsın. Olacaq x minus 3x bərabərdir mənfi 1. 1 də sağ tarafa keçirdik. Mənfi 2x bərabərdir mənfi 1. X də bərabərdir 2'də 1. Bəs y'de x'dən 3 dəfə çoxdur. Yəni, 3'ə vurmaqla alınır daha doğrusu. 3'ü vurarıq. 2-də 1-ə, bu da eləyər, 2-də 3. Cəmini tapın. Demək, x 2-də 1-dir, y-də 2-də 3-dür. Cəmi də olur, 2-də 4, yəni 2. Düzgün cavab oldu, 2. Növbəti sual. Tam hissəsini tapın. Dərzdə eyni olduğunu, bunlar bir kökün altına yaza bilərik. 5 vur. 3 vur 6 bilir 15 vur 6 yani 90 kökün altında 90 tam hissəsi kök 90'dan çıxır 9 tam təqribən 9 tam 12 tam hissəsi de 9'dur yani 15-ci sual birinci de A variantında deyir ki B ədədi A'nın tersidir. Vuranda 1 eləyən cavab varsa bəli, demək bu 2-yə aiddir. Çünki bunların hansı 5 nə 0 ondakı nə 1 eləyir. Bunlar tərsidlərdir. B variantda deyilir ki, A ədədi B ədədindən 2 dəfə böyükdür. Yəni B-ni 2-yə vuranda A alınır. Bu da görmək çətin deyil ki, 3-cü aiddir. Çünki 2.14-ü 2-yə vuranda A alınır. C-də deyilir, A və B-nin kəs hissələrinin cəmi 1-dir. Bu da 1-ə aiddir. Çünki 3.5-in kəs hissəsi 0.5-dir. 2.5-in də kəs hissəsi ilə 0.5-dir. Bunların cəmi 1-dir. D. A və B ədədlərinin tam hissələrinin cəmi 6-dır. Bu 1-ə aid deyil. Çünki 1-də tam hissə 3-lə, burada 2-də 5 eləyir. 2-də 5-lə 0 aid deyil. 3-də ola bilər. Bəli, burada tam hissə 4-dür. Burada 4'dür, burada da 2'dir. 4, 4, 2, 6. Demek D variantı 3'e aittir. A ve B ədədlərinin ədədi ortası 3'dür. Demek cəmi 6 olmalıdır. Çünkü ədədi ortası deyəndə cəmin yarısı nəzərdə tutulur. Cəmi 6 olan variant burada var, bəli. A variantı için 3, 15, 3, 2, 15, 6 eləyir. Demek Y də 1'e aitmiş. Növbəti tam cəbri ifadələr. 1. Bir əlinin standart şəklində yazılışında əvvəlcə bunu yazaq. 2-də 1-in kubu 8-də 1. A üstü 2 o da 3, A üstü 6. B-nin kubu. Burası 3-də 4, A-nın kvadratı B. Ədədləri bir-birinə, yəni 8-də 1-i 3-də 4-də vuray. 4-də 1 dəfə, 4-də 2 dəfə, qalır 6-da 1. A üstü, bunları vuranda qüvvətlər toplanılır. Yəni 6 ilə 2 toplanılır, A üstü 8. B üstü 3 ilə, burada 1 var toplası, B üstü 4. Bunun qüvvəti deyəndə bunların cəmini 4 olur. Dəyişənlərin qüvvətləri cəmi. Bir ədlinin qüvvətidir. Demək, bir ədlinin qüvvəti. Yəni, qüvvət ilə əmsal alsın istəyir. Qüvvəti oldu 8-də 4, 12. Əmsal da 8-də 1-dir. Bunun hasılı 4-də qısa gedir 2 dəfə, 4-də 3 dəfə, 2-də 3. Cavab olur 2-də 3 və 1.5-dir. Bir də baxaq. 2-də 1-in kubu 8-də 1-dir. A üstü 6, B üstü 3, 3-də 4, A kvadrat B.
8'de 1, 3'de 4'de vuranda 1 defa, 2 defa kaldı. Biz burada 8'de 1 yazmışız. Bu 3'de axı. 3'de. Bu 6'da 1'miş. 6'da 1 sonraki sıra getdi. 6'ya 1 defa. 6'ya 2 defa. Cevap olur 2. Yavrindir. İkinci. Sanır şeyle yatırın. Benim sılasını tamam. Sanır şeyle yatırın da bir birbirine vurmalı. X kvadratı. Demek vuran da x'in kvadratına. Demek birinci x kvadratı vuracak. X kvadrat plus 2'ye. Sonra x'i vuracak. X kvadrat plus 2'ye. Sonra da menfi 1 vuracak. X kvadrat plus 2'ye. Burada eləcək x'in üstü 4 plus 2x'in kvadratı plus x'in kubu plus 2x minus x'in kvadratı bir de mənfi 1'de 2 vurunda mənfi 2. Bəli. İndi oxşar bir ədləri bir yerə yığa. X'i 4 bu qalır. X'i 3 də təkdi bu da qaldı yerində. 2x'in kvadratı minus x'in kvadratı olur 1 dən x'in kvadratı. Burada var 2x. Burada da var mənfi 2. Sana şöyle yatırdı. Əmsalları asılın tabın. Birincinin əmsalı, ikisi dörd əmsalı 1'di. X kurun əmsalı da 1'di. X kvadratda da 1'di. 2x'in əmsalı 2'di. Bu da mənfi 2'di əmsal sayılır. Yəni sərbəst hədd əmsal deyil. Demek cevab olur mənfi 4. Avariant. Hansılar bir əlin kvadrat şəklində səhv göstərilib? 2'də 1 sıfırında 5'di. Sıfırında 5'in kvadratı. 0'da 25'di. A üstü 3 gün 6, B üstü bu düzdür. Bu düz göstərilib. Burada 2'nin kvadratı 4'dür. Birerlinin kvadratı kimi. Bəli, bu birerli deyil. Çünkü birerli de dəyişənin üstü natural olmalıdır. Burada 1.5 var. 1.5 natural deyil. Bu səhvdir. Sonra demək burada 0.5 A üstü 4, B bu düzdür. Bu səhvdir. Çünki kvadrat kimi göstərilmir. Bu qovada mənfi var burada. Demək 9 bu səhvdir. Sonra burada AB-nin kvadratının kvadratı bu düzdür. Bu da kökdür, AB-nin bu da düzdür. Demək səhv göstərilən 2 və 4. 4-cü sual. Hesablayın. Mənfi 4-ün kvadratı mənfinin cüt qüvvəti müsbət edir. Mənfi 4-ü mənfi 4-ə vuranda müsbət 16 edir. Mənfi 1-in üstü 2003. Mənfinin tək qüvvəti mənfidir. 1-i də nə qədər özünə vursun? Yenə 1-dir. Demək, bu elə olur mənfi 1. Burada olur minus. Burada olur mənfi 1. Mənfi 2 üstü 3-də 2. Mənfi 2-nin kubu mənfi 8 eləyəcək. 16 plus 1 minus 8. 17-dən 8 cavab olur 9. 5. Bir əllərdən neçəsinin qüvvəti 18-dir? Birincinin qüvvəti 7 o da 9, 16 o da 2, 18. Bu düzdür. Sonra burada bu ədəd bizi çaşdırmaz. Yəni qüvvəti aid deyil o. Əmsal sayılır o. Yəni biz bunu sadələşdirsək 9 vur 5-də 1, 5-də 9. A üstü 3-2-nin 6. C üstü 12. Olaraq yaza bilərik. Və bunun da qüvvəti 18'dir. Sonra burada 14'da 1 15'dir. Burada 15'dir. 12 o da 3. Bəs burada 4 için 12. Demek burada 4 için 12 o da 2. 14 o da 2. 16. Bu ədəddir, əmsaldır. Bu qüvvət sayılmır yəni. Bunu yaza bilərik 25'də 9. A üstü 12. B üstü 2, C üstü 2. Yəni qüvvət planı cəmidir. Bu da yəni 18 eləmir. 16 eləyir. Demək, neçəsinin cavab olacaq ikisinin. X-in yerinə hansısa da yazmaq lazım ki, 2 əlin kvadratı olsun. Bu mənim ki, 1-dir. Çünki 1 olsa A kvadrat plus 2AB plus B'nin kvadratı. Müxtəlif sonunda məlum ki, bu 2AB'nin kvadratıdır. Yəni A plus B'nin kvadratıdır.
Anası qiymətində standart şərti yazışında x-kubun əmsalı 0 olar. Bu çayını vuranda x-kub harada yaranır? Bir başa yazar. Demək x-kubu x-ə vuranda x-i 4 olur. X-kubu a-ya vuranda olur a vur x-in kubu. Başqa x-in kubu bulan asılından yaranır. Belə ki mənfi 3x kvadrat x-ə vuranda olur mənfi 3 x-in kubu. Yəni başqa x-in kubu burada yaranmır. İndi bunun da x-kubun əmsalı kimi a-3-ü belə yazmalar bunu x-kubun əmsalı buradır. Bu 0 olması üçün, buranın 0 olması üçün a gərək 3 olsun. Demək a bərabərdir 3-ə. 8 a ilə b verilib bu ifadənin cavabını tapın. Biz bunu buradan a-b-nin kvadratı kimi yaza bilərik. Və a-dan b-ni çıxanda 3 onda 6-nı 1 onda 6-nı çıxanda 2 eləyir. 2-nin kvadratı minus 4. Bəli. 4 minus 4. O da bərabərdir 0. İyi variant. Hansı bir ədlidir? Bir ədin təvinə deyilir ki, ədəd, dəyişənlər və dəyişənlərin natural üstlük qüvvətləri hasılından ibarət ifadə. Yəni bu ikinci iki ədlidir. Bunu çıxır. İkinci iki ədli olduğu görünür. Burada dəyişən mərclər isə bu bir ədli ola bilməz. Çünki bunu x, y, z üstü mənfi kimi yazdırır və mənfi isə bu bir ədli deyil. Çünki natural üstlük qüvvət olmalı dəyişənlərdə. Bir ədli budur. Bu niyə deyil? Çünki z üstü mənfi var. Bu da a üstü mənfi var ona görə. Əmsal mənfi ola bilər. Amma qüvvət mənfi olmaz. Neçəsi bir ədlidir? Birinci bir ədli deyil, iki ədlidir. Məxrici dəyişən var, bir ədli deyil. Bu bir ədlidir. Burada 4 deyil, çünki dəyişən üstü mənfi var. Bu da iki ədlidir. Demək neçəsi? Yalnız biri. Hesablayın. 25-i yaza bilərik. 25-i yaza bilərik. 5-in kvadratı. Üzəri 5 var. Sonra burada var 3 üstü 5. Sonra bunu yaza bilərik. 5-in üstü 2, 4-ün 8. Burasın 3-ün üstü 2, 4-ün 8. Bərabərdir. 5 üstü 2-ni 5-ə vururuq. Bu 10 eləyir. 3-ün üstü 5. 5-in üstü 8 vurulsun. 3-ün üstü 8. Burada bunlar gedir. Qalır 3-ün üstü 3. Burada bunlar gedir. Qalır 5-ün üstü 2. 5-ün üstü 2 25-dir. 3-ün üstü 3 27-dir. Cavab olur 27-də 25. 12. 3-də 2 üstü 4. Bunu belə yazıram elə 2 üstü 4. 3 üstü 4 hesablamıram elə ki. A üstü 2 4-ün 8. 1 tam 10'da 5'i, 1 tam 10'da 5'i. 1 tam 10'da 5'i. Yaza bilərik 1 tam 2'də 1. Bula 5 eksil elədim. Və yaxud 2'də 3. Yəni 2'də 3 yaza deyilir. Bunun yerinə 2'də 3 yaza bilərik. 2'də 3'ün kubu eləyir. 2'nin kubu. 3'ün kubu. Bəli. Sonra A üstü 3. Yəni burada 1 vardı. B üstü 9. Bu ədədləri birinə vursa x sayılası 2 üstü 3, 2 üstü 4 gələndə yuxarıda bir dənə 2 qalır. Bunlar da gələndə aşağıda bir dənə 3 qalır. A-ları əsaslə eyni olanda, vurma olanda qüvvətlər toplanılır. A üstü 11 oldu, B üstü 9. İndi burada bu bir ədlinin qüvvəti 11 orada 9 olduğu 20. Əmsalı isə 3-də 2. Hasil də oldu 3-də 40. Düzgün cavab B variantı. 13. 6 üstü 8-i yaza bilərik ki, 2 üstü 8 vurulsun, 3-ün üstü 8. Burada da var 2 üstü 9 vurulsun, 3-ün üstü 7. 2 üstü 8 ilə 2 üstü 9 bunlar gedəndə burada bir dənə 2 qalır. 2 üstü 1, yəni 2 demək deyilə. Bunlar da gedəndə burada bir dənə 3 qalır. Demək, üçüncü cavab olur.
2'de 3 veya 1 tam 10'da 5. Ben 14. Sonra ne derecesini tapın. Birinci de derece en büyük, yani 2 vur 5. 10'du. Burada 1 vur 6. 6'dı. Ortada vurma olduğuna göre, burada vurma olduğuna göre bunlar toplanır. Cevap da olur. 16. Uygulamayan edin. Birinci standart değil. Çünkü adet içeride var ama bir adledir. Yani standart olma bir adledir. Biz onu standarta getirebiliriz. Yani bunu yazarız. Diyelim ki 3 ile 9 x söyledi. Y ben de buna aittir. Sana şöyle verilmem bir adledir. Yeni yazar burada. Sadeleştirirse 3 ile 9 yetti 3 defa. Bu 3 defa 3'ü de 4'e vurdu. Buna vurdu. Oldu 12. 12. X burada x var, burada x var, x kare, y üstü 3 var, y oldu, y üstü 4. Şimdi bunun emsalı 12, güveti 6'dır. Emsal 12'dir, güveti 6'dır. Emsal güvetini 2'de büyüktü. C de buna aitmiş onda. C'yi 1'e aitti. Çir standart 1.50'dir. A variantı. Sonra emsalı 4'tür. Hayır, buna ait değil. D'de ait değil. D'de hiçbirine ait değil ümmetli. Sonra 3'te 1.50 değil. Çünkü burada değişen üstü menfi var. 1.50 sayılmır. Ve B'de buna aitti. D variantı 1.50'nin emsalı 4. Hiçbir variantı uygun gelmiş. Bu kadar değerli şairler. Sağ olun.